Tərbiyəsi bol olan oğlum indi durub lal. Göz dikərəm gözünə, baxışlarım inləyir. İllərdir daşa dönən şəhid balam dinməyir. Bu necə dərddir Allah, gün keçdikcə boy atır. Bəzən ruhumun səsi ucalıb ərşə çatır. Yəqin ki balam duyur cənnətdə ana səsin. Bu dünyada duymuram şəhidimin nəfəsin. Balama demədiyim sözüm qəlbimdə qalıb. Alov saçan mərmilər onu məndən qoparıb. Kaş ki bu mərmilərə sipər ola biləydim. Olmazdı ürəyimdə şəhid adında dərdim. Buraxınız, seyr eləyim, düşünəyim, oxşayım şu sevimli, üç boyalı, üç mənalı bayrağı, mələklərin qanadımın üzərinə kölgə salan, nəymiş bu, aman Allah, od yurdunun yarpağı, göy yarpaqlı, al çiçəkli, yaşıl otlar topası mı? Hayır, hayır, çiçək solur, otlar yerdə tapdanır. Fəqət bizim bayrağımız ucaları pek seviyor. Yıldızdan, hilaldan da yükseklerde fırlanıyor. Kölgesinde ay eğilip bir gözəli qucumada, qucaşarak sevdiğiyle yükseklerde uçmağa. Şu görünüş bir ananın şefkatine okşuyor. Düşündükçe zövklerimi vicdanıma okşuyor. Bu ay, yıldız, boyaların vurultayla demek, bizce böyle söylemek. Bu göy boya, göy movaldan kalmış bir Türk nişanı, bir Türk oğlu olmalı. Yaşıl boya İslamlığın sarsılmayan imanı, yürekler dolmalı. Şu al boya azadlığın, teceddüdün fermanı, medeniyet bulmalı. 8 ucu şu yıldızda 8 serpi o diyor.